Noyabrın 15-də Azərbaycan Alpinizm Federasiyası 2012-ci ilin iyul və avqust aylarında Pamir Dağın zirvələrində təşkil edilmiş böyük ekspedisiyaların nəticələri haqqında mətbuat konferansı keçirib. Beynəlxalq mətbuat mərkəzində keçirilən tədbirdə idmançılar, media nümayəndələri və qonaqlar iştirak ediblər. Azərbaycan Alpinizm Federasiyasının vice-prezidenti Səridan Musaqulov uğurlu ekspedisiyalar və bu ekspedisiyaların nəticələri haqqında məlumat verib. Ən yüksək dağlardan sayılanlar 7000 hündürlüyündən yüksəkdə yerləşən dağlar ekspedisiyanın iştirakçılarının burada iştirak etməsi və onların böyük bir nailiyyət qazanmağı haqqındadır. Onu nəzərinizə çatdırmaq istəyirik ki, iyun-avqust aylarında federasiyanın idmançıları Hürüz Dadaşı, Rufa Doğrucu, Sırxan Mənmədov və İsmail Əsgərov, Xan Teymirin, Lenin zirvəsini, Xarşıniyeva zirvəsini və kommunizm zirvələrini fəth etmişdir. Və onlar demək olar ki, alpinizmdə ən yüksək bir ad sayılan Qarbəbri adına bir addım yolundadırlar. Qarbəbri o alpinistlərə tərtib olurlar ki, onlar keçmiş SSR-nin necə qeyd etdiyim kimi ərazisində yerləşən 5 zirvəni fəth edirlər. Bu adı çəkdiyim zirvələrdən başqa qələbə zirvəsidir. Onlar hamısı 7000-dən yüksəklikdədirlər. Ekspedisiyada iştirak etmiş idmançılar Rüfət Qocayev və Firuz Dadaşov maraqlı təəssüratlarını bölüşüblər. İki zirvədən deyəcəm. Lenin zirvəsində Rüfət olub, o barada Rüfət bəz məlumat verər. Kommunizm zirvəsi, indiki İsmail Osman zirvəsi Mirzəli Fətəli Axundzadənin 200 illik xatirəsinə həsr olunmuşdur. Kajinyeva zirvəsi Maestro Nizaminin 100 illiyinə həsr olunmuşdur. Bizə əksas məqsəd bu iki zirvəni fəth etməkdir. Bundan başqa bir iki xırda zirvəyə yürüş elədik, akimikras dövrünü keçirik. Mühitə uyğunlaşma dövrü lazım idi. Bizə o zirvələri fəth etdik. Və bundan sonra Kajinyeva zirvəsi. Kajinyeva zirvəsi texniki baxımdan çox qədər çətin deyil, amma hündürlük baxımdan lazım qədər çətin var idi. Bizdə harbasa 4 gün mühitə uyğunlaşmadan sonra 4 gün vaxt apardı bu Qazinyeva zirvəsini fəth eləmək. Düşüb istirahat edəndən sonra 200 gün kommunizm zirvəsini yürüş etdik. Onu da deyim ki, bazı lagerdə 19 ölkədən çox ölkə var idi, 100-dən çox idmançı var idi. Onlardan kommunizm zirvəsi həm texniki cəhətdən çatdırıcı, həm hündürlük baxımından 7495 metr, 7000 yard. Həm də ki, patroplar, yaxın yürüşlər ona çox, həm texniki cəhətdən çox çətindir. O kommunizma 30-40% adacan çıxa bilir imansılardan. 30-40 nəfər onları fəth edə bildi. Qabaqda biz gedirdik, qalanları bizim izlərimizlə gedirdik. Lagerdə kitlər var, instruktor var idi, hansı ki onlar da işləyə bilərdi qabaqda, amma onlar qabaqda işləmirdi, arxamızda gedirdilər, qabaqda biz Azərbaycanın adını qaldırırdıq, biz işləyirdik, onu bir tərəfdən belə yaxda qaldıq ki, yəni Azərbaycanlılar yəni qorxmurlar, qabaqda işləyirlər, çətinlikdən qorxmurlar, çəkinmirlər, qabaqda işləyirlər, qalanlar da bizim iznimizlə gedirdilər. Kommunizm bu baxımdan çox çətin idi, çoxlu qar var idi. Çox həddindən çox qar var idi, bu Pamir dağlarında həddindən artıq çox qar düşüb. Belə düşdük və yüngül belə travmalar oldu, yüngül. Elə bir ciddi bir şey yox idi, yaxşı keçdi. Layıncın Azərbaycan bayrağını orada qaldırdıq, təmsil elədik. Bələm əndə 3 dənə 7 minli bir sezon. Bir sezonda 3 dənə 7 minli Kajneva çıxmamışdan olaq bir başqa zirvələrdə də aklimatizasiya eləmişdik. Pik Arabiyonda 5670 metr orada aklimatizasiya elədik. Sonra da Pik Şkirov zirvəsində orada da aklimatizasiya eləyəndən sonra Kajneva'ya çıxdıq. Bazı olay gedik incələndən sonra kommunizm zirvəsində
dönemdə 2 ekspedisiya ordinalını 60 gün çəkdi. Azərbaycan Alpinizm Federasiyasının mətbuat xidmətinin rəhbəri Əvəz Qurbanlı qeyd edib ki, bu ekspedisiyalar Azərbaycanın görkəmli tarixi şəxsiyyətlərinin, Mirzə Fədəli Axundovun 200 illik yubileyinə və Niyazi Hacıbəyevin xatirəsinə təşkil olunub. Mətbuat konfransında federasiyanın qarşısında duran vəzifələr, görüləcək işlər və problemlərdən də danışılıb. Təəssüflə bildirmək istəyirəm ki, bu təlim məşq toplantısı baş tutmadı, amma bu Alpinizm Federasiyasının üzündən yox. Biz müraciət eləmişdik Ekoloji və Təbii Sərvətlər Nazirinə, biz bunun üçün icazə alınmalıdır Nazirdən. İcazə, belə bir cavab məktubu göndərmişdilər, yəni qısaca bir mətn oxumaq istəyirəm, sizə yazılır ki, cari ilin sentyabr ayında ölkənin sosial şəbəkələrində dağçılıq mövzusunda aparılan müzakirələr zamanı düzünə və ya dolayı yolla rəhbərlik etdiyiniz təşkilatın nümayəndələri olan şəxslər Ekologiya və Təbii Sərvətlər Nazirliyinə qarşı qara piyar kampaniyası aparmış. Sizinlə departamentdə aparılan görüşdə isə onların hərəkət və davranışına təsir etmək imkanı da olmadığını bildirmişsiniz. Belə olan halda dağ yürüyüşləri təşkil edərkən məsuliyyəti üzərinizə götürüb nazirliyə müvafiq icazələrin alınması üçün müraciət etməyiniz məntiqi səslənir. Yəni belə bir məktub gəlib və qeyd olunanları nəzərə alaraq gələcəkdə departament yalnız özləri və ya üzvlərinin hərəkətləri üçün tam cavabdehlik daşımaq qabiliyyətində olan fərdi şəxslər və dağçılıq təşkilatları ilə əməkdaşlıq etmək niyyətindədir. Və çox təəssüf ki, yəni belə bir böyük bir tədbir alınmadı. Bax, bu belə bir cavab gəldi. Rüfət bir sezində düzdür. Bu böyük bir nailiyyətə nail oldu. O, 3 dənə zirvəni 7 minlikdən yuxarı zirvələrini fəth etdi. Bu, Azərbaycan tarixində, deyək, bu demək olar ki, ilk belə bir nəticədir. Qabaqlar bizim idmançılar bir sezonda 2 zirvəni də fəth ediblər, amma 3 zirvəni bir sezonda fəth edən belə idmançımız olmamışdı. Ancaq bu il bu həyata keçirildi. Biz əminlik ki, bizim bu gələcəkdə bu gənc alpinistlərimiz federasiyanın devlətin qarşılarında qoyduqları hər bir çətinliyə tab gətirəcəklər və Azərbaycan bayrağını yeni zirvələrdə dalğalandıracaqlar. Çox böyük tədbirlər planlaşdırmışıq. Ən böyük tədbirlərimizdən də biri odur ki, qarşıda Ulu Öndərin 90 illik yubileyi gəlir. Həmən bu 90 illik yubileyi Alpinizm Federasiyası böyük bir möhtəbər bir tədbirlər planı tərtib edib və inşallah gələn ili bunu həyata keçirəcək. Bizim konkret demək olar ki, gələn illə əlaqədar hansı planları federasiya belə yüksək, böyük bir planları həyata keçirmək. O da o tədbirlərdir ki, ilk dəfə birinci ordudur ki, Ulu Öndərin adını daşıyan zirvəyə, bildiyiniz kimi o zirvə 98-ci ildə 75 illik yubileyinə həsr olunmuş ildə fəth olunub və onun adı verilir və bu günə kimi də onun adını daşıyır və daşıyacaqdır. Oraya böyük bir festival təşkil olunsun, keçirilsin. Həmən bu festival müddətinin keçirilməsində də əlaqədar paralel ilk dəfə Azərbaycan alpinistlərinin Himalay dağlarına yürüşü. Himalay dağlarının yürüşü bizim nəzərdə tutduğumuz odur ki, Himalayda bildiyiniz kimi 14-8 mindən yuxarı zirvələr yer alır. Bunların birinə böyük bir ekspedisiya, sırf Azərbaycan komandası ekspedisiyası. Düzdür, o edirəm ki, qabaqlar da bizim Everestdə yürüşlər olub, Everest dağına yürüşlər olub, uğurlarımız da olub. Everestin fəthində ən böyük planetin ən yüksək dağı çayılan Everest dağına böyük bir maraq olub. Həmin ki, o fəth olunub, Azərbaycan bayrağı qaldırılıb zirvədə. Ancaq biz həmişə hansısa da bir komandanın tərkibində birlikdə iştirak etmişik Himalayda. Amma niş Allah yerində deyirəm, Allahın köməkliyi ilə gələn ili bizim proqramda
bizim sırf Azerbaycanlı komandasından iştirak edir və o 8 minliklerden birini fəth edilerek onun Ulu Öndar'ın xatirəsinə qeyd etmişdim ki, bizim gələn evi 8 minlik yüksəklikdə zirvə qonmuşdur. Bu 8 minlik zirvəni də fəth etmək üçün necə qeyd edilir mənimlə bu qabaq nizamlandım ki, bu biz asla həmin zirvələrə uyğunlaşmaq üçün zirvələr fəth etməliyik və bunlardan da biri bizdə Şardağdır, Bazar düzüdür. Bizim öz regionumuzda Respublikasını yerləşdirdik. Zorlar orada gərək oktyabrdan ta hakin mart ayına kimi tədbirlər keçirək ki, orada həmin bizim idmançılar, bizim bir planlaşdırmışıq, həmin tədbirə bir 20-25 nəfər cəlb edək bizim güclü idmançılarımızı və onların arasından bir 6-8 nəfər Qimalay üçün idmançı seçək ki, onlar Azərbaycanı orada təmsil etsinlər. Ancaq necə indi mətbuat xidmətinin rəisi federasiyanın qeyd etdi ki, bu belə maliçliklərlə biz öz sağlarımıza imkan tapırıq getməyə və məcbur oluruq ki, o olacaq ki, qarşıda bütün bu tədbirləri Gürcüstanda, Rusiyada və başqa yerlərdə keçirək ki, bizim mart ayına kimi idmançılarımız hazır olsun. Niyə mart ayına kimi idmançılarımız hazır olsun? Onu da mən qeyd etmək istəyirəm ki, hər bir 8 minlik zirvə may, aprel, may mövsümü fəth etmək olar. Bir də avqust, sentyabr, oktyabr. Niyə ki, öz bildiyiniz kimi may ayının 15-dən cənub tərəfindən 15-dən şimal tərəfində, Qimalayda 25-dən muson ayları başlayır. Muson ayları da böyük küləklə, sellə, yağışlarla müşahidə olunduğu üçün bu aylarda orada fərq qadağandır. Və martda kimi ki, martdan sonra ki, bizim idmançılar martda kimi hazır olmalıdır və o dağlara yürüşü, yürüşə getməlidir. Bizim proqram demək olar ki, bu qeyd olunan məktubla xitam verildi bizim tədbirlərə. Biz qalmışıq, çıxılmaz biz vəziyyətdə. Mən belə bilirəm ki, hər bir Azərbaycanı sevən, Azərbaycanın bayrağını yüksəklə qaldırmaq arzusunda olan bütün idmançılar da, rəhbərlər də belə bir müqavimət bizim qarşımızda qoymaq hər hansı bir sözə görə bu məqsədə uyğun deyil və bir araya gəlib dağlar heç kimdə deyil, şəxsi dağlar heç bir şəxsi deyil, bu bizim millətimizindir. Bizə bu Tanrının qismətidir ki, bizdə Azərbaycanımızda dağlıq regionlarına aid olan bir respublikadır və bizim gözəl dağlarımız var, hansı ki, təlim nəşrlərimizi öz dağlarımızda keçirə bilərik və ki, xaricə üst tutmalıq. Buna görə də mən belə istəyirəm ki, bu qış mövsümünü biz öz dağlarımızda təlim məşqlərini keçirək. Qismət olacaq, olmayacaq, gələcək görsənəcək. Daha sonra çıxış edən Azərbaycan Alpinizm Federasiyasının baş katibi Nizami Mursaqulov, sözü gedən ekspedisiyaların baş tutmasında göstərdiyi dəstəyə görə Rusiya Azərbaycanları Gənclər Təşkilatına təşəkkürünü bildirib. Rusiyada Azərbaycan Gəncləri Birliyi. Həmən o Gənclər Birliyinin sədri, yəni ki, siz çoxunuz bilirsiniz, Leyla xanım Əliyevadır. Bizim Federasiyanın prezidenti Aşıqlı İsrafil həmən bu birliyin üzvüdür. Və onlar belə bir qərara gəliblər ki, Azərbaycanda da həmin o birliyin bəzi işlərini burada davam edək və belə bir qərara gəliblər ki, Azərbaycan Alpinizm Federasiyası Azərbaycanda o Rusiyada Azərbaycan Gəncləri Birliyi kimi belə bir tədbirlər həyata keçirsin. Və siz hər biriniz bilirsiniz ki, Azərbaycanın çox belə şəxsiyyətlərini o qədər də təbliğ etmirik, gərək onu biz boynumuza götürək və idmanın sahəsində, alpinizm sahəsində biz doğrudan da çox belə yüksək zirvələrə
yürüyüşler təşkil edəndə hər bir yürüyüşü biz öz dahi şəxsiyyətlərimizin adından bağlasaq və onların adını biz bütün dünyaya təbliğ etsək, mənə elə gəlir ki, bizim gənclərimiz öz vəzifələrini yetirmiş hesab edir. Öz vəzifələrini yerinə yetirmiş kimi hesab etmək var. Bax, belə bir təklif var və Leyla Əliyeva bizi bax, bu istiqamətdə şəxsən dəstəkləyir və Azərbaycan Alpin Federasiyası bu istiqamətdə böyük işlər görməyə hazırlaşır. Rəyəsə heyətinin adından sizə çox sağ olun, bilirik, öz minnətdarımızı bilirik və burada bizim idmançılar, əyləşiblər, federasiyanın rəyəsə heyətinin üzvləri biz söz veririk ki, biz qarşımızda qoyulan məqsədlə nail olacaq və Azərbaycan bayrağını bugünə kimi necə ən yüksək zirvələrdə, ən yüksək arenalarda dalğalandırılmışıq, dalğalandıracaq da və Azərbaycanın hər yerdə böyük bir şən xadalarla təmsil edəcək.